Tarix şurası Azərbaycanda benzinin və dizelin qiymətinin qaldırılması haqqında qərar qəbul edib. Bundan sonra benzinin hər litri üçün 1 manat, dizelin isə hər litri üçün 80 qəpik ödəməli olacaqsınız, dəyərlian vətənlər. Bundan əlavə SOCAR Tarix şurasına qazın qiymətinin qaldırılması üçün müraciət etsə də, Tarix şurası bunu məqsədə uyğun hesab etməyib. Neft və Qaz ölkəsində benzinin qiyməti dizelin qiyməti qalxır. Koronavirus dövründə dünyanın bir çox ölkələrində benzin və dizelin qiyməti düşdüyü halda Azərbaycanda yenə də benzini və dizelin qiymətini qaldırırlar. Yenə də əhalinin tipinə göz dikiblər.